Dövlət Sosial Müdafiə Fondu tərəfindən ötən gün Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Yenə.az bu barədə Nazirliyə istinadən xəbər verir. Pensiyaların minimum məbləği 1 fevral 2023-cü il tarixindən 240 manatdan 280 manata çatdırılıb. Həmçinin bütün növ pensiyaların 1 yanvar 2023-cü il tarixindən 14,7% indeksləşdirilərək artırılması təmin edilib. Bir daha əhalinin diqqətinə çatdırır ki, vaxtı bitmiş pensiya müavinət və təqaüd kartları avtomatik olaraq 10 il müddətini uzadılmışdır. Kart yalnız itdikdə, zədələndikdə və ya başqa səbəbdən istifadəyə yararsız olduqda müvafiq bankın istənilən filialına müraciət edərək yeni kart əldə etmək mümkündür.